Ötən gün Azərbaycanın paytaxtında eyni vaxtda bir neçə avtomobil soyulub. Bu barədə Oxuaza hüquq mühafizə orqanlarından məlumat verilib. Belə ki, Binəqədi rayonunun Biləcər qəsəbəsində 1966-cı il təvəllüdlü Cavad Məhərrəmova məxsus Mercedes markalı avtomobildən oğurluq edilib. Cinayətkar avtomobilin yan şüşəsini sındıraraq 2800 manat və 1000 dollar oğurlayıb. Oğurluq hadisəsi gecə törədilib. Yasamal rayonunun Azərbaycan prospektində gecə saatlarında 1983-cü il təvəllüdlü Rüfət Yusifova məxsus Sayfa markalı mini maşınından 1500 dollar və 700 manat oğurlanıb. Nərimanov rayonunda isə 1974-cü il təvəllüdlü Nəcəf Əsədovun Toyota markalı avtomobilindən oğurluq olub. Ziya Bünyadov prospektində naməlum şəraitdə avtomobildən 7000 manat pul oğurlanıb. Hazırda göstərilən faktlarla bağlı araşdırma aparılır.